bir halçasında Olimpiya şampiyonumuz Şərif Şərifov qalib gəlir və finala vəsiqə qazanır. Bir halçasında dəvət olunur 80-96 kiloqrama dəvət olan güləşçilər yarım final. Pavlo Oleynik, Ukrayna, Xetar Qaysurov, Azərbaycan. Si halçasında Azərbaycan güləşçisi Əhməd Əmin Qvardiyatov qalib gəlir və yarım finala vəsiqə qazanır. Si halçasında dəvət olunur 60 kiloqrama dəvət olan güləşçilər 4-1 final. Vladimir Kıçıqaşvili, Gürcüstan, Avret Niyazbekov, Qazaxıstan. Thank you.
Ağ xalçasında Cəbrayıl Əsəmov qalib gəlir və yarım finala Messi qazanır.